Yaxın aylarda Rusiya və Avropa arasında toqquşma baş verə biləcəyi ilə bağlı xəbərlər çıxdı qarşıma. İstədim sizinlə də bunu bölüşüm əziz izləyicilər. Hər vaxtınız xeyir. Qısa başlığı ilə qarşınızdayım. Son günlər istər Rusiya kütləvi informasiya vasitələrində, istərsə də dünya mediasında bu tip xəbərlərə daha çox rast gəlinir. Hətta bəzi xəbərlərdə deyilir ki, bəs böyük ehtimal artıq 2027-ci ili gözləməyə ehtiyac qalmayacaq. Gələn il Avropa ilə Rusiya arasında çətin, ağır və amansız bir qarşıdurma baş verəcək. Rusiya mediasında yayımlanan xəbərdən kiçik bir hissəni sizin də diqqətinizə çatdırmaq istəyirəm. Böyük ehtimal biz gələn il daha bir toqquşma ilə üz-üzə qalacağıq. Bu baxımdan Ukraynada atəşkəs və sülh olmayacaq. Bizi daha böyük toqquşma gözləyir. Rusiya cəmiyyəti dinc dövrə qayıdışı unutmalıdır və daha böyük Avropa qarşıdurmasına hazır olmalıdır deyə xəbərdə qeyd olunub. Bu arada Polşa hökumətinin başçısı Donald Tusk da Rusiyanın Avropaya hücumunun gözləniləndən daha tez baş verə biləcəyi ilə bağlı fikir səsləndirib. Bütün bu narahat edici məlumatlar fonunda Rusiya ordusunun Baltikyanı ölkələri ilə sərhədə əlavə hərbi texnika göndərdiyi xəbərləri də yayılıb. Bax belə əzizləyicilər, siz mümkün Rusiya-Avropa qarşıdurması barədə nə düşünürsünüz? Fikirlərinizi şərhlərdə qeyd edə bilərsiniz. Videonu bəyənib paylaşmağı, həmçinin maraqlı məlumatları qaçırmamaq üçün səhifəmə abunə olmağı da unutmayın. Nəyin necə olacağından asılı olmayaraq ən əsası özünüzdən müğayət olun.